Şənlisiniz, əzizim yoldaşlarım, gülsünüz, şənsiniz, ey sinif yoldaşlarım, ömrümə bəzəksiniz, ey sinif yoldaşlarım, gülsünüz, şənsiniz, ey sinif yoldaşlarım, mənim can sirdaşlarım, ey sinif yoldaşlarım, həm bacım, qardaşlarım, ey sinif yoldaşlarım, mənim can sirdaşlarım, ey sinif yoldaşlarım, həm bacım, qardaşlarım, ey şirin yoldaşlarım. Şəhli baharsınız, bir uzaq varsınız. Nə yaxşı ki varsınız, əy sinib yoldaşlarım. Şəhli baharsınız, bir can varsınız. Nə yaxşı ki varsınız, əy sinib yoldaşlarım. Mənim can sirdaşlarım, əy sinib yoldaşlarım, həm bacım, qardaşlarım. Ey şinli yoldaşlarım, mənim can sirdaşlarım, ey şinli yoldaşlarım, həm bacım qardaşlarım, ey şinli yolbaşlarım. hər məktəbə yolmandım, əldə qələmlə dəftər, mənim can sülbaşlarım, hey sinif yoldaşlarım, həm bacımlar, qardaşlarım, hey sinif yoldaşlarım, mənim can sülbaşlarım, hey sinif yoldaşlarım, həm bacımlar, qardaşlarım, hey sinif yoldaşlarım. Bu şeirli bahansız bir ucağı güclü varsunuz ey sinif yoldaşlarım düşəyli baharınız bir ucağlı varsunuz nə yaxşı ki varsunuz ey sinif yoldaşlarım mənim can sirdaşlarım ey sinif yoldaşlarım həm bacım qardaşlarım ey sinif yoldaşlarım mənim can sirdaşlarım ey sinif yoldaşlarım həm bacım qardaşlarım ey sinif yoldaşlarım hanım mənim can sirdaşlarım, həy sinif yoldaşlarım, həm bacımlar, qardaşlarım, həy sinif yoldaşlarım, mənim can sirdaşlarım, həy sinif yoldaşlarım, həm bacıq, qardaşlarım, həy sinif yoldaşlarım, mənim can sirdaşlarım, həy sinif yoldaşlarım, həm bacıq, qardaşlarım, həy sinif yoldaşlarım. Təşəkkür edirəm. Bu mövziyə heç kim toxunmamışdı bizlə də bax bu verilmişdə səslənir. Bu, bu musiqiyə görə Məmməd Həsən müəllim buradan salamlayıram. Bu musiqinin hazırlanmasında əziyyət olan Mahmud müəllimi, Müşfik müəllimi hamısına salam söyləyirəm. Sözləri söyliyram. kimindir? Sözləri, musiqisi Məmməd Həsən var Füzuli də yaşı. Ay Allahına can sağlığı. Bundan sonra oxuduğum da mahnı da ondur. Musiqisi də, sözləri də Məmməd Həsənindir. Yəni bu birbaşa tapıntıdır. Sinif yoldaşları heç bir mahnını ifa eləməmişdi və bir anlıq Həd birimiz, bütün yaradıcı heyətiniz bilirəm ki, texnik işçilərimiz və icmən bir anlıq hər birimiz oxuduğumuz məktəb illərini yadımıza saldıq və buradan biz də hər birimiz sinif yoldaşlarımızı salamlayırıq və doğrudandır ki, yaxşı ki varsınız. Çox təəssüf ki, sinif yoldaşları, yəni çox nadir hallarda biz belə təsadüfən üz-üzə gəliriksə gəlirik, amma ki, yəni hamının içi var, hamının ailəsi var. Ona görə də çox tez-tez görüşməyə vaxt olmur, amma nə gözəldi müəllimlərimizi salamlayırıq təbii ki burada. Niyə mə müəllimlərimizi deyirəm? Çünki bizim yalnız heyətimiz çox genişdir. Hamsının adını bir-bir çəkməyəcəm təbii ki. Məncə hər kəs öz e, ilk müəlliminə, ibtidai sinif müəlliminə və təbii ki artıq e, 4-cü sinfdən ki biz ayrılırıq. Bizim başqa rəhbərlərimiz olur. Hər birinə çox sağol deyirik ki, nə yaxşı ki sizin bizə verdiyiniz təbii ki, o təhsil var, tərbiyə var, bilik var hansı ki, biz həmin o biliklə özümüzü təsdiq edirik həyatda. Apardınız e, məni. Neçə il ili də keçirdim, mən neçə il getdim əvvələ. Mən də burdan da. Sinif yoldaşlarım salamlayıram. Mən Naxçıvanda doğulmuşam. Ola Hı -hı. bilər mən oradan şah vaq çıxıb. Məni tanımırlar. Mahnını özünüz istəmişdiniz Adil müəllim ki, bu mövzuda mahnı yazılsın, yoxsa? Yox, o mən özüm istəmədim. Hı -hı. O dedi ki, belə bir musiqi var, sən oxuya bilərsən, sənin səsinə Hı -hı. yatar. Həqiqətən də gördüm ki, bu oxunmamış bir musiqidir. Burada yoxdur Azərbaycan da belə bir musiqi oxuyan. Mövzusu yoxdur. Musiqə belə tanışlıq elə bil ki, hansısa bilmirəm. Mən mahnının məzmununu deyə bilmərəm, amma sözlərlə. Sözlər hə. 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 Əhmətəsə məllim yenə burdan salam verirəm. Nə qədər xoşunuza gəldi də bu? Bəli, nə ha? qədər sevin. Bizi yenə də deyirəm də fərqli mövzudur. Bir qədər belə güldük, başlayanda da ki, A sinif yoldaşlarım, yəni də oradan da belə maraqlı gəldi bizə. Arzu xanım, Bəli. sizin də sinif yoldaşlarınıza salam göndərmə imkanınız var ha burdan istəsəz. Bəli, burdan mən ən birinci birinci sinif müəllimim, Xuraman müəllimənə salamlayıram. Şərqiya müəllimənə salamlayıram. Hə, də bütün sinif yoldaşlarıma, hamısı üçün tərifmişəm. Biz də çoxdan da əlaqəm yoxdur, elə belə aha sosial şəbəkədə ancaq hamsinə salamlayıram. Amma Hamasını heç olmazsa sosial şəbəkədə də olsa təbii ki bəli, heç olmasa danışırsınız. Bəli, danışıram. Yox, telefonda danışırıq. Bir daha danışırı. bunun haqqında məlumat verin zəhmət olmasa. Deməli, burada nə ekida e, çartıq sürgəcdən keçirdim. Yumurta, təzə xiyar, e, kök, bir də mayonezi az miqdarda Hı -hı. vururuq, duz, istiot, ağınz miqdarda mayonez vurandan sonra E, mən onu bir qaba yerləşdirdim. Aha. Qaba yerləşdirdikdən sonra e, ya evdəstric ya falika ya kalqa, hansı fərqi yoxdur, e, istifadə edib həmin bu yumru qabın içərisinə e, salırlar. Hı -hı. Sonra həmin e, hazırlanan e, salatda kütlə halında salıb sonra üzünü boşqava çevirirlər və şüyüdü doğurub çox asan tez bazar hazırlanan Aha. bir şeydir. Demək olar ki, Yə belə biz kasa götürürüksə, yəni istəsəniz kasanın içərisində bəli, Kasan bəli yaxşıca belə deyək də sıx eləyirsiz ki, onlar bir-birinə yaxşı yapsın. Evdə səslərlə nəsə düzəldə bilərlər və yax da pomidorlardan hırdaxı hırdaxı nəsəyini biz pomidordan nəsə ha. düzəldəcəyik. Arına, Nəsə deyəndə indi bu lent çək çəkilli olacaq da. Yəqin ki lentin əvəzindən lintin bəli Arzı xanım bəli hazırlayacaq. Və bizim bugünkü mövzumuz nədir? Deyirlər ki bəy verən atın dişinə baxmazlar. Odur ki Hər kəsin fikri bizim üçün maraqlıdır. Mən bu sualı qonaqlarımıza da ünvanlayacam mütləq çünki onların da fikirləri özləri kimi maraqlıdır çünki hər kəsin media baş verən hadisələrə deyilən sözlərə bir baxış tərcim tərzi var özünün ə, xüsusi olaraq yanaşması var. Ona görə də bizim üçün maraqlıdır. 510 3806 salı telefonumuz sizin ixtiyarınızla zəng vurun və fikirlərinizi bizimlə paylaşın və mən istəyirəm ki, elə, bu sualı sizə də ünvanlayım. Adil bəy, görüm bəy verən atın dişinə baxarlar yoxsa yox? Mən bəy verən atın dişinə baxarlar deyəndə, yəni hamsa bu dostluqdan bir pay alırsan. Hı -hı. Yox, o verdiyi xoşdur da. O pay da axı. Məncə baxmazlar. Amma yəni burada səhv-fəst getmir axı. Həmin insan doğrudan da bəy olmalıdır. <laughs> Mənim fikrimdə yox, baxmazlar. Çox ətrafı da fərəsəsiz imasallah. <laughs> Eləm ki reklam arasay ay aydırmam. Bəlkə danışasız. Deyirəm axı mən danışan deyirəm. Deyirəm onda belə çıxır ki, sizin yerinizə 1 saat efirdə mən danışmalıyam. Sonra da deyirlər ki, aparıcılar qonaqlara imkan vermir ki, fikirlərini desinlər çünki. Şəmkirdən bura yol boyu görə görə neçə saatlıq yolda ordan bura. Arxa bir 4 saat, 5 saat var da bizdə. Bu 5 saatda yol boyu gələ yerə heç bir baxmadınız ki, kimsə kimsəyə pay verir, kimsə kimsə təbrik eləyir. Qo görə bir bol dişinə baxdılar, baxmadılar. Cavab verim vallahi mən Mən cavab versəm onda sizi niyə çağırmışdım ki? Özüm özüm sual verib özüm cavabını verərdim məsələn. Elə 1 saatda özüm maşallah əlimləm də işgəlä, arzuğam yeməyi də özüm işlərdim. Onu da oxumaq də yəni niyə gəlsən ki qolaqlar? Siz mənə oxumaq deyin hə? Elə oxumağa da mənə yox ha, mən sizə deyirəm ki, yəni sizin fikrinizcə, yəni mən sizə ancaq musiqinə sual verə bilərəm də və yaxud da deyim ki, gözəl-gözəl mahnılar ifa eləyin, bayram günlərində bizim də qəlbimiz feyziyab olsun. Elə sizin oxuduqlarınız də əslində bəyverən addın dişidir də, başa düşürsüz? Yəni bilirsiniz siz onu ümumiyyətlə. Məsələn də, tutaq ki, kimin sağd günüdür, çağırır ki, ay Adil qardaş, gəl ifa elə. Gəlsən ifa eləyirsən. Məsələn də o deyir ki, safla mahnı və istirdim. Məsələn də sən qardaş, bəy verən atın dişinə baxmazlar. Ya mənim bacardığım Bəsində budur da. Bəli, bəli, bəli. Bəl. Elə elə deyirsiz, oxulun bəsindir də. Da, bir dənə mahnı oxulun bəsdir. <laughs> Allah canlı sağ oləsən və onda Hə biz aha, nə gözəl güllərimiz, çiçəklərimiz də oldu burada. Bəli. Biz örgüdəkdə Arzuxanım oyun gül formasında kəsməyi tamaşaçılarımıza olar. Açıq sadə bir idi, bir şey idi. Siz sadə bizliyəm, amma biz onu iddia alanda. Sadəcə elə bir ki ə e, kökü biraz rahatəsini təmizləyir. Yumuşaq, bu biraz yumuşaqdır. Aha. Elə bil ki bax belə gül forması. Tam axıra qədər ayrılmır. Tam ayırmadan. axıra qədər ayrılmır bu da. Bir dənə ləçəklər birləşir də elə bil ki sonda. Bəli, ləçəklər birləşir. Bunu bişirməmiş kökdən eləsək daha bişən olur. Suya qoyursan, çox qəşəng bir e, əziyyət alır. Suya qoyanda. Bu da oldu bizim Səməlinimizin gülü, hörmətli tamaşaçılar. Səməlinimizin gülü üründəklərdəki lentləri oldu. Hı -hı. Və artıq hazırdır. Bəli, səmanın salatımız hazırdır. Bir də tərtibini deyəsən? E, deməli, olasaq. tərkibində bunun 2 e, ədəd e, kartof, yoqurta, kök, e, təzə xiyar. Bunlar hamısı bir yerdə sirkədən keçirilib. Kim istəsə 3-4 dənə düzətsin. Kimisəsa bir nəfərlik balaca qəsalladı da düzəldi e, hər kəsin qavanını yeya bilər. Hamsa bir-birinə qatılır və azmayəniz az vururlar ki, o kütləni saxlaya bilsin. E, sonra həmin e, bir kəsa götürülür. Kəsanın üzərinə e, evdə əgər e, folqa, kalka yoxsa adizə e, dükan e, klyoklarından, paketlərdən istifadə edib keçirlər kəsanın içərisinə. Həmin kütləni doldururlar və əllə sıxılır. Sığlandıqdan sonra e, bax beləcə e, mən bir əslində bir vəziyyət elədir. Məğer bu eləyə bilmələrdi ki, qütləni bax beləcək, qoyub çevirsinlər. Tut, tut, çevirsinlər. Aha və təşəkkür. Və üstünü haçan şəhidlər bəzəsinlər. Çox sağ olun. Və mən hörmətli tamaşaçılar, studiyamızın bəzənməsinə görə burada belə milli atributlarımız var. Ona görə təbii ki, mən vətənimə təşəkkür eləmək istəyirəm. Vətən şirkəti çox gözəl evlərinizin, ofislərinizin, Vətən studiyası bax gördüyünüz kimi bucür bəzədilməsini həyata keçirir. Ağə nömrələrini görsəz sizdə Novruz bayramına bir balaca fərqlilik qatmaq istəyisənsə mütləq Vətən studiyasına müraciət eləyin və mən Medkabaku şirkətinin təqdim elədiyi sujeti sizin ixtiyarınaza vermək istəyirəm. Burada söhbət təbii ki, qan təzyiqini stabil saxlayan aparatdan gedir. Mütəxəssislərin öz dilindən eşidək. Təzyiq xəstəliyindən əziyyət çəkənlər üçün böyük yenilik. Doktor Nourə Həsəbər təzyiq xəstəliyindən azad olmanın dərmansız yolunu anlatır. hastalığına, ilaçsız, ağrısız, ameliyatsız, yepyeni bir tedavi yöntemi daha geldi. Alternatif bir tedavi evet. yöntemi daha geldi. Evet. Seçeneklerimiz zenginleşti. Yani özeti, ben ilaç kullanmak istemiyorum, buyur seçenek var. Ben ilacı kullanmak istiyorum, kullanıyorum ama etkisiz kaldı ilaç, buyur bir seçenek. Ya da ben ilacı kullanıyorum ama yan etkisi nedeniyle kullanamıyorum, buyur bir seçenek. Ve bu cihazın bir avantajı da var. Yani ya ilaç ya cihaz değil. İlaç ve cihaz beraber kullanılabiliyor. aynı anda diyor. kullanabiliyor. Dolayısıyla bu cihazın bir artısı daha var. İlacı kullanan bir kişi dahi bu cihazı kullanabilir ve zaman içinde onu doktoruyla konuşarak karar verir. Belki bir süre sonra bu cihazı kullandığı için ilaç kullanmasına bile gerek kalmayabilir. Hı hı. Onu şu an kesin söylemiyorum ama zaten o yapılan kontrollerde gidecektir. Hasta dört ilaç mı kullanıyor? Diyecek ki doktor ilacın bir tanesini keselim. Bakacak tansiyon yükselmiyor. Belli zaman aralıklarında. Böyle yapacak. İlacın bir, dozunu evet. azaltacak. belki bir iki yıl sonra diyecek ki artık sana hiç ilaç kullanmayalım. Yani belki bu bir durum bile olabilir. Dolayısıyla cihaz hem ilacı alternatif olarak kullanılabiliyor, hem ilaçla beraber kullanılabiliyor, hatta bir süre sonra ilaçsız dahi kullanılabiliyor. Sevgili izleyiciler, bugünkü konuğumuz doçent doktor Nuri Haksever. Bugün bize tansiyon hastalığının tedavisini anlattı. Ancak bu tedavi yöntemi çok yeni bir tedavi. İlaç kullanmadan, ameliyat olmadan, çok rahat bir şekilde tansiyon hastalığından kurtulabileceksiniz. Eğer sizin de merak ettiğiniz konu varsa tansiyon hastalığı ile ilgili merak ettiklerinizi aşağıda verdiğimiz telefon numarasından doktorumuzu arayarak öğrenebilirsiniz. Hocam programımıza katıldığınız için ve bize verdiğiniz bilgiler için çok teşekkür ederim. Rica ederim edin. ben teşekkür ederim. Tezlik hastalığından eziyet çekenler <laughs> için büyük yenilik. ktor nöre həqiqətsevər təzyiq xəstəliyindən azad olmanın dərmansız yolunu anlatır.